Azər yazıb ki, sualım Elvin nədir? Elvin Yunusadə nə vaxtsa Avropada oynamaq fikri var mı? Yəni, əlbəttə, yəni, inşallah nəinki Elvin Yunusadənin, yəni, bizim gənclərimizin hamısının fikri olmalıdır ki, yəni, bugünkü gündə Avropada Azərbaycanımızı təmsil eləyək. Yəni, Azərbaycanın adı üçün gedək oynayaq. Yəni, elə başda da mən özüm, yəni ki, inşallah çalışıram, yəni, yəqin ki də bu gələcək illərdə, yəni, Allah'ın köməkliyinlə gedərəm. Türkiyədən bir dinləyicimiz yazıb, artıq biz Türkiyədə dinləyicilər görürsən Röya. Ahmet Halici yazıb ki, Türkiyədən salamlar, bir Azəri qardaşım mənə neftçi sevdasından danışdı və indi mən neftçi Azərkeşiyəm. Yaşım 42, Elvin oyununu çox bəyənirəm. O bizim PTT 1-ci liqada, yəni 1-ci divizyonda rahat oynaya bilər. Fikirləşsən belə bir şey, PTT 1-ci liqası? Yəni, belə deyim. Mənə oradan yəni təklif olub. Yəni sağ olsun türk qardaşımız da yəni baxır, bizi izləyir. Təşəkkür edirik biz də. Dəstək edir. Yəni bugünkü gündə inşallah Türkiyə gedəsi olsaq da, yəni yollanan olsaq da, yəni Super Liqa getməyə yəni lazımdır. Ahmet İlacıdan üzr istəyirəm. Yəni, bu SMS türkçə gəlmişdi, amma mən Azərbaycanla səsləndirdim. İlkin Sadıqov yenidən bizə yazır ki, Forza Neftçi. Salam ilk öncə sizləri salamlayıram. Sualım elə nədir? Azərbaycanda ən güclü legionlar kimdir səncə? Yəni belə deyim, yəni ilkin sualına belə cavab verim. Yəni bir nəfərin adını yəni çəkmək olmaz. Yəni çox səviyyəli legionlar var Azərbaycanda. Yəni həm bizim öz klubumuzda, həm Neftçidə, həm digər klublarda. Ona görə yəni kimsə adını çəkib istəmirəm ki, yəni sizlərə haqsızlıq olsun biraz. Süphan Forzalı yazıb ki, Edvin, narahat olma, biz onların payını yumruqla yox, sözlə, banerlə, dəstəklə verəcəyik. Sən yetər ki, oyuna qol vur. İnşallah Allahın köməkliyinlə çıxıb yəni oyunda qalib gəlmək istəyirik. Yəni sözünü də yerə salmalıq. Yəqin ki, yaxşı olar və SMS-lərə bir balaca fasilə verək və sual ilə keçən oyun, Sumqayıtın oyunu heç elədiyiz və oyunla bağlı öz fikirlər nə alınmadı sizdə? Belə deyim, oyunda Neftçi yəni, hər şey elədi. Yəni, qol episodlarımız da çox oldu, şuallar yəni, oynadı. Yəni, bizim bəxtimiz gətmədi oyunda bir də. Yəni, nə elədiysə, yəni, hər şey var idi qoldan başqa. Yəni, belə oyunlar olur, yəni hər şey deyirsən, qol imkanların olur, amma yəni, istifadə edə bilmirsən. Röya, sənə sualım var oyundan bağlı, keçən oyundan bağlı, Sumqayıt oyununa. Röya, yox, mən o oyunun nəticəsində olduğunu gözləmirdim. Niyə belə oldu? Yəni, gənə deyirəm, valla, belə oyunlar yəni futboldur, futbolda ənki olur belə şeylər. Çıxırsan yəni, qol momentlərin olur, qol imkanların olur nə qədər. İstifadə edə bilmirsən, bir də baxırsan ki, rəqibin bir imkanı olur, onu da istifadə edib oyunudur. Yəni, belə şeylər olur. SMS-lərə yerdən nəzər salaq, artıq çoxalıb. SMS həqiqətən. Arif 1937 yazıb ki, Elvinə sualım var, Sumqayıtla oyunda o lənətə gəlmiş futbol bəxti bizdən kənar idi, yoxsa necə? Arif bəy, artıq Elvin bu suala cavab verdi demək olar. Yəni, bəxtimiz gətmədi də, belə deyim. Həmin oyunda futbol bəxti doğrudan da bizdən üzr göndərmişdi. Yəni, yenidən bir türk qardaşımız bizə yazıb ki, Alatay gidər gəlir. Mən Beşiktaş Azərkeşiyəm, amma Bakıda işlədiyim müddətdə Oktay bəy mənə Neftçi atqısını, şərfini verdi və mən bu siyah-bəyaz sevdəyə aşıq oldum. Yəni, siyah-qara rəşlərinə vurulub və artıq mən də neftçiliyəm. Elvin, sənin böyük yüksək bundan artıq ola bilərsən, yəni hava toplarında. Belə bir şey yazıb, yəni hava toplarında yəni, daha çox. Fikirlərinə görə, yəni düzdür, boyuma görə haradasa hava toplarında daha üstünlüyüm daha çoxdur. Elçin Bayramov yazıb ki, hamınızı salamlayıram. Salam, bizim daimi dinləyicimiz. Elçinə salamlayırıq burdan. Hər bir yerli oyuncu kimi Elvinlə də neftçimizdə əsas heyətində olması bizi sevindirir. Sualım belədir. Son zamanlar Elçinin sualı belədir. Son zamanlar hər 2-3 oyundan bir komandamızın oyuncularını qırmızı vərəqlərlə cəzalandırırlar. Səbəbi nədir? Yəni belə deyim, ümumiyyətlə bütün oyunlarımız yəni böyük gərgin, yəni gərgin keçir. Yəni istər-istəməz mübarizələr, yəni hamısı
gətirir, yəni karta çıxardır, sarı, qırmızı. Yəni bunlar futbolun belə deyim də, futbol, yəni futbolun içində olan şeylərdir. Forza. Buyur, buyur. SMS-lər həqiqətən çoxdur. Bu gün yəqin ki, SMS-lərə nəzər yetəcək. İlkin Sadıqova Forza NFT yenidən bizə yazır ki, Avropada hansı komandada oynamaq istəyir? Belə deyim də, uşaqlıqdan ən böyük xəyalım yəni Real Madriddə oynamaq olub. Yəni inşallah. Yaxşı arzudur, həqiqətən də. Yəni onun İki nəzəri Real Madrid Amma belə deyim də, Avropada demirəm, belə ağlımda bir klub yoxdur ki, deyim. Yəni Real Madriddən başqa bir klub yoxdur ki, deyim, bu da gedim. Amma yaxşı bir təklif olsa, gedərəm bir trampolin kimi. Yəni oradan da yuxarılar, daha yuxarılara qalxmaq üçün. İnşallah yaxşı olar, inşallah elə bir gün Real Madriddə elə Valera yerinə sən oynayarsan, yaşımız da eynidir deyəsən. Demək olar ki, hə. Bəli, yəni məncə oyunun ondan da heç aşağı səviyyədə də deyil. İnşallah qismət olar bir gün və İnşallah. Yenidən... Gəl keçək Neftçiyə. Neftçiyə. Keçək. Qoyama Hacıyev getdi komandadan. Təalın Əhmədov, Kemal Qoyev. Yəni bunlar öyrəşir məqsəd. Sadəcə bilmək istəyəm ki, Böyük Ağ Hacıyevin gedişindən sonra nəsə dəyişdi komandada? Yəni belə deyim, Böyük Ağ mənim getməyi düzdür, yəni hamımız üçün xoşal deyil, yəni nəinki Böyük Ağ mənim, yəni klubdan kimisə getməyi Yəni bizim üçün, yəni futbolçular üçün, məşqçilər üçün heç kim üçün xoş olmur. Amma belə baxanda, yəni təzə bir məşqçi gəlməyib. Yəni taktikada, heç bir şeydə belə baxanda dəyişiklik yoxdur. Çünki yəni Neftçinin bir dəst xətti var, bir yəni ki, belə deyim də, bir yönü var. Yəni o yönde də gedirik biz. Aydındır. Komandada amma əlbəttə bir şey də deyim ki, Böyük Ağ mənim Neftçi üçün elədikləri Yəni, göz qabağında Neftçi üçün çox şeylər edib. Bir şey deyəcəm, Böyük Ağ mənim hazırlıq komandada fəaliyyət göstərir, Sadıq Sadıqova müşavirdir. Və məndə olan məlumata görə o məşqlərdə gəlib izləyir, hətta öz göstərişlərini verir. Yəni, yenə də özün o belə deyil, o posta hiss edir. Belə şeylər doğru olur mu? Yəni, yox, belə deyim də, yəni, elə bir şeyə şahid olmamışam. Amma Böyük Ağ mənim düzdür, bizlə bir yerdə olur, yəni görürük tövsiyələrini, yəni, bizə də tövsiyələrini verir. Amma Yəni o posta nə bilim nə, elə şeyin şahidi olmamışam. Oyun öncəsi Böyük Ağ mənim, yəni sizin yanınıza gəlir mi, yenə əvvəlkimi sırıqlandırır mı? Yox, yəni ki, bizlə o bazada bir yerdə olur, amma belə oyunda, yox, elə bizdən bir, komandanın bir yerdə olmur. Yox, ümumiyyətlə, yəni bazada olsun. Ümumiyyətlə, əlbəttə, yəni bizə, yəni deyirəm, elə mənim özümə, yəni diğer cavanlara, diğer futbolçulara, yəni öz tövsiyələrini yenə verir. Böyük Ağ mənim bu futbolda bildikləri, gördükləri çoxdur. Komandadan danışdıq, Neftçidən. Neftçidən ən çox dostluq elədiyim futbolçu hansıdır? Cavid İmamoğlu. Buna mən cavab verirəm. Yox, bəlkə özünün şəxsi bir başqa bir... Yox, əlbəttə, belə deyim də, bizdə Neftçidə yəni ki, elə bir abu-hava var ki, mən eminim orada bir nəfərin adını çəksəm də biz olmur. Çünki Cavid, yox, Cavid qədər yaxın olduğum orada Araz da var, Seyid də var, Tərlan da var, Emi Mehdiyev də var, Emi Balayev də var, yəni elə xarici futbolçular olsun. Yəni orada yoldaşlığımız belə deyim də, bir nəfərin öyrə, o bütün komanda ilandı. Mən niyə cavab edəcəm, yadımdadır qış ayları olardı. Evi mənə bir məlumat verildi, bununla bağlı bir yarı zarafat da olsa, amma gerçəyə də ancaq bir zarafat yana yazdı. Yadımda təbii ki, cavab edin, PlayStation oynamışdı. Hə, bağlı. Ben de işim var. Məncə girmişiz də sənin oyun için ki, kim qələbə qazanacaq və biz cavabı əsəbləşdik ki, bir xəbər hazırlamışdı. Evin qələbəsi ilə başa çatdı və sonda deyəsək... Yəni, Cavid burası belə deyim də, Cavid o vaxtdan hələ də bir şeyə başa düşmür ki... O PlayStation oynayır. Yəni, amma hələ tezdi PlayStation oynayır. Burada necə Cavid sağlamışdır. Sağlamışdır. SMS-lərə... Yəni, bir də bir şey deyim ki, Cavid yəni, pis olmasın, yəni bu həyat da olur belə şeylə. Buradan da qıcıqlandırmalar Cavidi davam etdirir. İnşallah bir gün hamımız elə bir yerdə PlayStation oynayaraq. Bizim müdür də güclü PlayStation oynayır öz dediyinə görə və inşallah dördümüz bir yerdə PlayStation oynayaraq. SMS-lərə nəzər sala. Həsən Cəfəroğlu Forza aşiqi. Elvin, bir sual verim. Amma səmimi, Skender bu keçməyə nə səbəb oldu, keçməməyə? Yəni, Skender Bey'in oyunda Həsənin sualını belə cavab verim. İlk oyunda bizim imkanlardan istifadə eləməməyimiz, yəni o üstünlüyümüzdən istifadə eləməməyimiz gətirib yəni bizi məğlub olmağa gətirib çıxartdı da. Yəni
biz İskender Bey'i keçəcək gücdəydik. Yəni keçə biləcək diyorlar. Yəni Prost ilk oyunda istifadə eləmədiyimiz gol imkanları gətirməyə məlumiyyətə çıxartdı. Belə bir şey deyim. Yani oyundan öncə mətbuat konferansında həm Böyüyağa Hacıyev, həm Gündüz Abbasadə komandanın keçəcəyik deyə iddialı açıqlamalar verirdi. Yəni bunlar sırf komandanın rəhbərliyi. Və bu iddialı açıqlamalar sizin başınıza bələ olmadı. Yox, mən elə deməzdim. Ümumiyyətlə, yəni həm Böyüyağa, həm də Gündüz yəni bizim gücümüzə baxıb, bizim yəni ki oyunumuza baxıb yani o söz deyiblər. Yani onlar da inanırdı ki biz onlardan yani daha yüzdüyük, yani keçə bilərik onları. Yani ona baxıb deyiblər. Keçək növbətə isə məsələ Akşin yazır, bizim daimi dinləyicilərimizdən biri. Axşamınız xeyir, dəyərli aparıcılar, necəsiz? Sağ olun Akşin bəy, yaxşıyıq. Qonağımıza da salamlayıram. Qonağımıza belə bir sualım var. Özünü Avropada oynamağa hazır və layiq bilirmi? Artıq yani, növbətə Avropadan sual. Yəni nəinki mən Avropada bir çox belə deyim də klublara, yəni oyunlarına da baxmışam. Yəni baxıram da bugünkü gündə bizim yəni ki Avropada oynayacaq çox gəncimiz var. Yəni çox yerli futbolçumuz var ki, yəni potensialları böyüdür. Yəni prosto gedib ora çıxmaq lazımdır. Yəni o da sualı verir ki, Akşin bəy də. Yəni buna özünü hazır hiss edirmi? Yəni belə deyim də inşallah gələn il, yəni gələn sezon Allahın köməkliyindən istəyirəm Avropaya uşa, yəni artıq keçəsən. Keçəm. İnşallah. Nikita Bilayev bizə yazıb. Elvin, niyə komandada pis oynayanda azarkeşlərə tərəf gəlmir? Hə, niyə komanda pis oynayanda azarkeşlərə tərəf gəlmir? Buna bir çarə elə. Yəni komanda yox, yəni belə deyim də. Yəni istərsəməz ya adam qalib gələndə ya məğlub olanda istərsəməz adam elə bil ki, yəni özü öz içində ya utanır mı deyim, ya özünü pis mi hiss edir, yəni azarkeşlərin qabağında ona görə biraz çəkingənlik olur. Ancaq mən bir şey vurğulamaq istəyirəm ki, Albaniyadan qayıdanda Neftçi yəni komanda məğlub olmuşdu. Mən gözləməzdim Neftçi azarkeşlər komandanı tək buraxdı. Aeroportda yanında da bilməmişəm mənim gördüyüm yer yox, mən də klub rəsmini, yəni rəhbərləri ilə müsahibə almaq üçün gəlmişdim. Bir nəfər Neftçi azarkeşi yox idi. Mənə elə gəlir ki, həmin gün Neftçi azarkeşləri komandanı yalnız buraxmamalı idi. Yox, razıyam səndən Roya. Yəni ümumiyyətlə həm biz futbolçular, həm yəni azarkeşlər biz hamımız birik. Yəni hamımız neftçiliyik. Yəni həm ucuzanda birik, həm qalib gələndə birik. Yəni prosto belə deyim də azarkeşlərimiz də bizdən incimişdi. Yəni biz də istəyirik ki yəni o məğlubiyyətin yəni ki əvəzinə çempionatda çıxaq, yəni azarkeşlərimizə bunu hədiyyə eləyək də. Sən ümumiyyətlə bizdə olan azarkeşlərlə bağlı hansı fikirdəsin? Yəni bizdə azarkeşlik səviyyəsi nə dərəcədə, nə dərəcədə yüksəkdir, ya aşağıdır? Yəni azarkeş belə deyim də, həm futbolçunun özü üçün, həm futbolun gözəlliyi üçün çox böyük amildir. Yəni azarkeşlərin yəni hər oyunda demək olar ki, bizdə stadionlar tam dolmur. Yəni ona görə yəni bütün Neftçi sevərləri, nəinki Neftçi sevərləri, bütün futbol sevərləri yəni stadiona dəvət edirik. Yəni çox futbol sevərlər oturub evdə baxır futbola. Yəni onlar gəlib stadionda baxsa həm futbolçular üçün, həm Azərbaycan futbolu üçün, həm də özləri üçün daha həm maraqlı olar, həm gözəl olar. Ağazadə də elə bu, belə bir sual verib, Forza Neftçi fan klubunun rəhbəri salamlarımızı çatdırıb. Salamlar Elvin, Neftçi fanatları səni qane edirmi? Etmirsə nə çatışmır? Sənin fikrincə bir oyuncu kimi, meydanda olan bir kəxs kimi hansı fikirdəsən? Ya əlbəttə ki bizim Neftçinin azarkeşləri yəni Neftçiyə sadiq olmaqlarıyla bilinirlər. Ya əlbəttə ki Neftçinin azarkeşi yəni Neftçi üçün Neftçi üçün böyük dəstəkdir. Amma istəyərik ki biz də hər oyunumuzda yəni ki elə oyunlarımız olur ki yəni azarkeşlərimiz çox az olur. Yəni bu da istərsəmiz bizdə biraz ruh düşkünlüyü yaşadır. Surxay Neftçi fanatı Forzalı. Son oyunlar komandanın hücum gücü kəsərli deyil. Amma Enfor Melvin var. Buna səbəb nədir? Bəlkə top təmin edənlər yoxdur. Topu onlara təmin edənlər. Yox, belə deyim də. Ümumiyyətlə Enforla Melvinin hələ mənim bu şəxsi düşüncəmdir ki,
hər komandaya tam uyğunlaşa bilmirlər. Amma yəni inşallah belə deyim də inanıram ki, gələcək turlarda, gələcək oyunlarda yəni onlar da özlərini ən yaxşı tərəfdən göstərib komandaya uyğunlaşacaqlar. Murad Abbaslı 1937 aşiqi. Çox gözəl bir dənə sual verib, həqiqətən də bu sualı mən də sənə vermək istəyirdim. Elvin Yunusovdan tam səmimi bir cavab istəyirəm. Xəzərlənkəndə oynayarsan. Yəni, həqiqətən çox maraqlı sualdır. Təşəkkürlər Murad bəyə. Yəni, Murad elə bir sual verdi ki... Nə hədiyə bilirəm, nə şişəsin, nə cavab. Yox, əlbəttə ki, belə deyim. Yəni, bugünkü gündə düzdür. Mən Neftçidə oynayıram. Yəni, Neftçidə də şükür Allah, hər şey yaxşıdır. Həm qardaşlıq tərəfdən, həm yəni, hər barədə Neftçi bugünkü gündə yəni, yaxşıdır doğrulandı. Yəni, bu futboldur. Yəni ki, Lənkəranla elə bir düşmənçiliyim yoxdur. Amma bugünkü gündə yəni ki, Neftçidən heç bir yerə getməyi fikirləşmirəm. Amma gələcəkdə nə olar onu qabaqcadan demək düzgün deyək. Heç məsələ hələ ki, kifayətdir deyək. Bu mövzuya mən toxunmaq istəyirəm, mənim fikirlərim var. Bizdə qeyri-profesionallıq çoxdur. Məsəl üçün, futbolçunun peşəsi, yəni futbol oynamaq, əmək haqqı qazanmalıdır. Futbolçunun fərqi yoxdur, məsələn, bu komanda oldu, komanda oldu. Azarkeşlərdə isə çox yanlış bir fikir olur. Tək Neftçi azarkeşlər, ümumiyyətcə, əsas azarkeşlər. Bütün dünyada bu. Belə bir azarkeşlərə fikir var ki, Məsələ sənə çəkəcəm, yəni sırf sən demirəm. Elvin Yunusovda Neftçidə oynayır, Elvin Xəzərdən kənara getsə, Elvinə düşmən olacaq Neftçidə. Niyə? Növbəti həmin oyunda... Elvin belə pis çıxmasında çörək pulu qazanır. Bu insanın vəzifəsi, peşəsi, sənədli futbolçuluqdur. Bugün burada, sabah burada. Yoxsa, məsəl üçün, ötək çempionatla oynayır. Hansısa futbolçu Neftçidən keçdi Xəzərdən kənara, Xəzərdən keçdi Bakıya. Oyun başlayan kimi 90 dəqiqə həm futbolçu da Yə, əlbəttə ki, sənə fikir verir, atılıram. Bu, profesional bir hərəkət. İlyas Bakılı bizə yazıb ki, həmin oyuncu onda satqın sayılır. Prinsip deyilən bir şey var. Xeyr, prinsip deyil bir şey yoxdur. Yox, belə deyim, ümumiyyətlə, futbolçu yəni ki, hansı komandada top qovursa, o komandaya yəni ki, tam ürəyinlə, tam fikrinlə yəni, bağlı olmalıdır. Mən bununla razıyam. Amma, yəni, sənə fikirlə də qatılıram ki, yəni, biz profesionalıqsa, yəni ki, biz futbolçuyuqsa, futbolçunun daimi bir yeri olmur. Yəni ki, bugünkü gündə əgər səni bu komandada hər şey qani edirsə, hər şey qaydasındadırsa, yəni başqa bir komandaya keçməyə yəni ki, bir səbəb yoxdur məncə. Yox, əgər bugünkü gündə oynadığın komandada sənə qani etmirsə, onda keçməyə normaldır. Yəni, heç kim də səndə inciməyə düzgün deyil. Yox, yəni ki, azarkeşlər sırf his baxımından yanaşırlar. Amma bu futbolçunun peşəsi yoxdur. Onu belə deyim, mən azarkeşlərimizi də başa düşürəm. Yəni, böyük prinsipiallıq var ortada. Yəni, bu normaldır. Yəni, bunu da normal yaşlayıram. Elvin Yusada Neftçidən çıxı otur, bir il depresiyada olmalı, ya bir il yaz tutmalı ki, mən bu komandadan çıxdım, bir il gördüm, böyle başa komanda. Yəni, belə deyim, burada futbolçunun da yəni ki, başa düşmək lazımdır, amma azarkeşləri də başa düşmək lazımdır. Yəni, belə bir şey də deyim, mən Neftçi azarkeşləri baxımından deyirəm, Elvin Yusada sırf Elvindən söhbət gelsə, Xəzərlənkərə gedərsə, həqiqətən gözündən düşəcəklər və digər komandalara gedərsə, bəlkə də Avropaya gedsə, onda hətta Elvindən fərq belə edərlər. Yox, belə deyim, ümumiyyətlə, məncə burada yəni, fərq olmamalıdır Lənkəran. Yəni deyirəm, biz futbolçuyuq, yəni futbolçunun daimi bir yeri olmur. Azarkeşlərin fikirlərinə əsaslar. Amma azarkeşlərimizə də bildirim ki, yəni bugünkü gündə Neftçidə hər şey qaydasındadır. Şükür Allah, yəni mən Neftçidə xoşbəxtəm. Yəni hər həkə inşallah yəni gedəsə olsam da hələ ki Avropaya gedərəm yəqin ki. İnşallah elini hələ biz səni Avropada görmək istəyirik. Buyurun. Bu barədə də azarkeşlərin fikirlərinə müraciət edək və həqiqətən biz söhbət edən müddətdə dəhşət SMS-lər yazıldı bizə. Real yazıb, Elvin səni çox sevirik. İlkin Sadova Forza Neftçi yazıb ki, böyük olaraq... Çox sağ olsunlar minnətlər hamısına. Elvin görsən evdə sənin azarkeşlərin var. Bəli, həqiqətən çox sevirəm. Böyük olaraq Hacıyevin Azərbaycan Milli Komandasının məşqçisi olmasını istəyərsən mi? Bu barədə məncə axırlarda fikrimi bildirərsən, biz də elə həmin sualı veririk. İlkin bəy, bu suala mütləq cavab veriləcək. Samir Ağalı yazıb ki, Elvin Qarabağla oyunda meydanda elə eləyəcək ki, gözü görməsin. Azərbaycan... Hə, üzr istəyirəm. Elvin Qarabağla oyunda meydanı elə eləyəcək ki, gözü görməsin. Azərbaycan hələ belə dəstək və fakel şovsu görməyib. 28-i görəcək. Uşaqlara deyin ki, ayıq olsunlar. Hər 10 dəqiqədən bir patlayış səsinə. Artıq indidən... Yəni, inşallah biz də gözləyərik ayın 28-i. Ayın 28-i.
Bəhruz Çarşı yazıb ki, məncə dünyanın ən çılğın azarkeşləri Beşiktaş azarkeşləri, bəs sizcə? Yəni, ümumiyyətlə belə deyim, Beşiktaşın azarkeşləri yəni, dünyada yəni, tanınmış bir azarkeşdilər. Yəni, qaldı ki, hər bir komanda, mənim fikrimdə, hər bir komandanın azarkeşi özünə, özü üçün yəni, ən yaxşısıdır. Ən yaxşıdır. İlkin Sadov yenidən yazıb ki, xeyr, siz səhv fikirdəsiniz. Yəqin ki, bu röyaya aiddir. Ruslan Abışov da Neftçidən getdi. Yəni, belə bir SMS yazıb. Yəni, belə deyim də, Ruslan Abışov düzdür, Neftçidən getdi Lənkərana. Amma bugünkü gündə Ruslan Abışov, yəni ki, yaddan çıxartmaq da lazımdır ki, Neftçi üçün də böyük əməliyyatı olur. Yəni, bugünkü gündə Ruslan Abışov yenə də milli komandada top qovur. Yəni, milli Azərbaycanımızın adı üçün yəni ki, çalışır. Yəni, necə ola bilər ki, biz bugünkü gündə Ruslan Abışova yəni, Lənkəranda oynayanda düşmən kimi baxaq, sabahsı gün milli komandada oyun olanda onu dəstəkləyək. Bu, onda düzgün olmuraq. Bu, ilkinə demək istəyirəm ki, yəni sən ilkini yox. İlkinə demək istəyirəm ki, ümumiyyətlə, azarkeşlər hansısa bir hadisəyə sadəcə öz baxışlarına, yəni öz tərəflərindən yanaşırlar. Onlar bilmirlər ki, məsəl üçün, hansısa futbolçu komandada xoşbəxt deyil. Rahat deyil, məsələn, söhbət tək puldan getmirək, elbəl. Aile məsələn, nəsə bir... Yəni, nəsə qanun edəmir, belə deyil. Kim nəsə pis münasibəti var, istəmir, məcbur qalmalıdır komanda. Məsələn, götürəyim mən işlədiyim bir yerdə əsas qalibdir mənim üçün. Eləyəm, orada xoşbəxt deyiləmcə, mənə nə qədər pul verirəm, orada qala bilmərəm. Bəlkə kim nəsə, məsələn, pis münasibəti var, ümumiyyətcə qalmaq istəmir, rahat deyil, başqa yerə getmək istəyir. Azarkeşliyə tək öz baxış açılarından yanaşmasınca, qarşıdakını fikirləşməyə lazım. Bax, vaidi mən də Karamanda azarkeşliyə etdiyim vaxtlarda, 8-ci sinifdə oxuduğum vaxtlarda. Zahar Ramazanın azarkeşiyik. Getdi Xəzər Zəngarın, bir lağladı. Qəbul edə bilmək ki, bizim üçün də, yəni, yıllıq komandası üçün də Neftçi, Qarabağ yox, əzələr edilmiş Xəzər Zəngarın. Mən həmişə demişəm ki, mənim üçün dünyada, tək Azərbaycan yox, dünyada derbi var, o da Karma Xəzər Zəngarın olur. Xəzər Zəngarın çox güclü derbidir, hal-hazırda. O vaxt 1-0 hesabı ilə məğlub olmuşdu. Xəzər Bey də evdə mən gecə saat 4-də kimi yatmamışam, ağlamışam, evin bir qırrım düşmüş. O gecədə mən qəbul etməmişim. Sonra mənim anam mənə başa saldı ki, hər bir insan çörək pulu qazanır. Bunun ailəsi var, bunun problemləri var. Bu, oradan ora getdi. Bu, o demək deyil ki, bu pis insandır. Yəni ki, uşaq ideologiyası ilə yanaşmaq olmaz. Profesional ideologiya ilə yanaşmaq lazımdır. Hər kəs çörək pulu üçün qaçır. Heç kimə də xoş deyil ki, meydana çıxsın, söhüşlər eşitsin. Mən bu söhüşləri də azarkeşlərimdə heç yaraşdırmıram. Oturub fikirləsinlər ki, hər kəsin ailəsi var, hər kəs pul qazanmaq istəyir. Yox, əlbəttə ki, belə deyim də, söhüş, yəni ki... Təhqir etmək düzgün deyil. Yəni, kimisə təhqir eləmək, yəni kiməsə söhüş söhmək. Yəni, bugünkü gündə, belə deyim də, hamı onda özünü qoysun onun yerinə. Futbolçunun da, hakimin də yerinə. Yəni, özünü onun yerinə qoysun, elə fikirləşsin, onda hər şey yaxşı başa düşür. Mənim mənimlə fikirləşmək lazımdır. Hakim, onun sənədə hakimliyiniz var, orada... Yəni, qaldı ki, də yenə deyirəm, ola bilər bugünkü gündə... Hansısa bir futbolçu, yəni elə Neftçinin bir futbolçu gedə bilər Lənkərana, yəni hamı onun düşmən ola bilər. Sabahsı gün o bir ildən sonra ola bilər yenidən də Neftçiyə qayıda bilər. Ondan necə ola bilər ona, yəni ki, bugün düşmən kimi baxanlar sabah yenə qardaş kimi baxacaq. Azərkeşlərin fikirlərinə nəzər salaq. İlyas Bakı yazıb ki, Röyə xanım, Azərbaycanda Xəzərdən başqa 8 komanda var. Geçsin Rəvana, Bakıya, bircə Xəzərə. Şəxsən mən eləmərəm bunu. Çünki peşəkarlıqdan başqa sadiqlik deyilən bir şey var. Və Ağazadə yazıb ki, cavab vermək istəyən Röyə. Ağazadə yazıb ki, Karvan indi Premier Liqada olsaydı, səni əmin edirəm ki, Forzan üzlərini ora tökərdim. İnada acığa ağ-yaşıl alerjim var. Yəni, sizinlə derbi oyununda hamısının Karvan azarkeşlərinə dəstək olaraq, yəni belə mən başa düşdüm, Neftçi və Karvanın rəngləri eynidir, ağ-qaradır, yəqin ki, hamısının ağ-qara elədirdim, bu barədə deyir. Görsən, səndən razı olanlar da var, razı olmayanlar da var, amma sadiqlik deyilən həqiqətən... Bir şey var ki, mən hazırda profesional olaraq yanaşıram. Yəni, mənim fikrimə razı olanlar da ola bilər, olmayanlar da ola bilər. Yəni, azarkeşlərə... Mən durub indi inciyim ki, yox, mənim fikrimə narazı olar ki, mən belə işdən gedirəm, mən oxumuram, yəni cavab vermirəm. Bu düzgün deyil, hər kəsin bir fikri var. Əlbəttə, azarkeşlərimizin də yəni, hər birinin ayrı-ayrılıqda görə yəni, fikirlərinə hörmətlə yanaşaq. Onları yəni, ən azından başa düşməyə çalışaq. Mən nə deyəm, nə deyəm? Əgər futbolçu yaxşılar, biz
azarkeşlər başa düşürsə, onlar da ya onlar da əlbəttə ki, futbolçuları başa düşməlidir, düzdür. Mən məsələn, mən futbolçu deyəndə duram deyim ki, yox, mənə başa düşmür. Mən prosto insanı baxımından yanaşıram və başa düşmək lazımdır insanlara. Heç kimə xoş deyil ki, çıxsın meydanda təhqir olunsun. Mən baxmayaraq ki, qızam, hansısa futbolçu, hansı təhqir edəndə mənə pis gəlir. O da insandır, onun da ailəsidir. Bəli, azarkeşlər də həqiqətən. Fikirləşək də yəni hansısa bir xanımla getmisiniz və yaxud həyat yoldaşınız olsun, ananız olsun, aparmışsınız və digər azarkeşlər söyür və təhqir edir. Həqiqətən düzgün deyil. Sırf futbolçu siyə də təsir edir psixoloji. Sonra da deyirlər ki, qadınlar necə sorunla gəlir. Bəli, həqiqətən. Mən özüm şəxsən gedirəm media sektorunda oturmuşam, ətrafdakı sektorda o qədər söyüşəyəcək 90 dəqiqə mən nonchuk taxıram qulağıma, oturam ki, mən o söyüşləri eşitməyim. Qulaq çək. Yəni gəlin belə deyir də onda. Yəni ki, yəni mən sizdən tam razıyam. Yəni bugünkü gündə yəni ki, heç kim yəni istəməz bu xoş hal deyil. Yəni kim ki söyüş sevir, kim ki təhqir edir, yəni ən azından özünü qoysun. Bir də təhqir edədiklərini qoysun gözün qabağına, fikirləşsin. Qaldı ki də yəni azərkeşlərimizi bütün Azərbaycan azərkeşlərini belə deyək də, yəni onlardan həm xahiş edək. Yəni ki yəni futbola gələndə futbolun yəni ki gözəl tərəfləri üçün gəlsinlər. Yəni ki söyüş üçün yox, yəni gəlsinlər oyundan ləzzət alsınlar, gəlsinlər öz komandaları üçün, komandalarına dəstək olsunlar. SMS-lərə bir balaca fasilə verək. Bizim özümüzün də sualları var həqiqətən. Gələn oyun Qarabağ, Neftçi Qarabağ oyunu haqqında nə gözləyirsən bu oyundan? Yəni Qarabağ belə deyim də Azərbaycan çempionatında öz sözünü demiş komandalardan biridir. Qarabağ yəni son zamanlarda ən təhlükəli rəqiblərimizdən biridir. Belə deyim, Qarabağ düzdür. Qarabağla bizim hər oyunumuz, nəinki bu sezon, yəni Qarabağla bütün oyunlarımız bizim gərin keçir. Yəni Qarabağ da bizim üçün layiqli rəqibdir. Yəni belə oyunlarda favorit heçəvəq olmur. Amma inşallah biz də əlbəttə ki, yəni istəyirik ki, qalib gələk, yəni öz turnir cədvəlindəki yerimizi yəni ki, daha da yaxşılaşdıraq möhkəmlədə. Bir məlumatı nəzərə çatdırmaq istəyirəm ki, Qarabağlı oyun öncəsi Neftçi Azarkeş, yəni Forza Azarkeş qrupunun üzvləri ilə Qarabağ Azarkeş arasında futbol maçı keçiriləcək. Həmin oyun sabah başlayacaq inşallah. Maç İsmət Qaybov adına stadionun yardımcı meydançasında keçiriləcək. Oyun 20:00-da başlayacaq və onu da qeyd edim ki, ilk dəfə olaraq Azarkeşlərin oyununu beynəlxalq milli dərəcə hakim edəcək. Çox gözəl haldır. Həm Neftçi Azarkeşlərinə, həm Qarabağın Azarkeşlərinə uğurlar arzulayıq bizdə. Bir dənə təsəvvür edin ki, orada bir yox, Neftçi Xəzərdəkən oyunu öncəsi Azarkeşlər futbol oynadılar. Yəni inanıram ki, inşallah bu da olacaq. Bütün komandalara arzu edirik ki, bir-birinə bir şey deyəcəm. İş yerində redaktorla bir söhbətim olmuşdu. Dedim, bəlkə biz mətbuat nümayəndələri bu klublar və azarkeşlər, yəni klublar yox, azarkeşlər barışdırmağa çalışacaq, cəhd edirsəydim. Orada mənə bir söz deyirdi işte. Təzəvvə, orada bir fikirləşdim. Deyir, yaxşı, bunlar da barışmış, daha ne olduğunda çempionatına maraq alaq. Orada həqiqətən, bilir, bir kəsini fikirləşəndə ki... Bu yəqin ki, o radyoda olmayıb. Nə, yuxu yəqin ki, olmamışdır. Hə, yəni, mətbuatımızın axsaqqal, belə deyək də, ən karifey idman jurnalistlərinin olan Natiq Muxtarlı ilə söhbətim olmuşu. O dedi, dedi, yaxşı onlar da barış, ona nə maraq qalacaq. Heç olmasa onlar belə deyək, bir-birinə intriq alınır. Əlbəttə ki, razıyam, düzdür, düşmənçiliyi də, yəni, bizə bugünkü gündə Azərbaycanda yaraşmaq üçün ki, hamımız Azərbaycanlıyıq. Amma prinsipiallıq olmasa, yəni ki, düzdür, əlbəttə ki, yəni oyunların heç bir ləzzəti olmaz. Və belə bir Röya öz istədiyi, yəni Karvan Xəzərlənkəran oyununu ən prinsipial derbi adlandırdı. Yəni özünə görə. O vaxtdan mənim üçün elə idi. Röyaya görə. İndi də bəlkə elədi və sənin üçün ən prinsipial derbi Azərbaycanda hansıdır? Hansı komandanın oyunu daha vacib hesab edirsən? Yəni belə deyim, özüm də yəni özümün oynadığım oyunlar içində düzdür. Lənkəranla oynadığımız oyun həmişə ən prinsipial oyun olub. Yəni böyük oyun kimi yəni ən prinsipial oyun edilən Lənkəranla olub. SMS-lərə nəzər salaq, Bəhruz Çarşı yazıb ki, Röya xanım, inşallah Karvan klubu 2-3 il ərzində yenə Karvan Xəzərlənkəran oyununa hazır olar və onda baxarsınız, görərsiniz nə olar. Yəni, və Karvan tərəfdən deyir, yəqin ki... Bilmirəm, yəni tanımıram onu kimdir, sadəcə bunu demək istəyirəm ki, artıq... Yəqin ki, bu bizim daimi dinləyicimiz Bəhruzdur və Çarşı adından yazır artıq. Bəhruz Çarşı. Yəni, artıq, indi mən məsəl üçün efirdə danışmağımıza baxmayan, hər nədir mənim işim
jurnalistikan deyə, karavan yaransa da, yenə də mən eyni, belə deyə də, işimə görə öz belə deyə, obyektivliyimi qoruyacağım. Ola bilər ki, mən evdə karavana zaman keçir edə bilərəm. Ancaq mən işimi içimdə saxlayaram. Çünki mən işi sevgiyə, hislərimə qatırıram. Belə bir SMS-imiz var Ağazadə bəydən. Röya, bunu oxuma, sən ürəksən, səni Forzaya mətbuat işinə götürəcəm belə geçsə. Yəni, artıq indidən təkliflər gəlir. Təkliflər gəlir və dəyərləndirə bilər Röya. Röya, dəyərləndirəsən, bizi təklif görəsən. Baxır, indi maliyyə baxımından əgər razılaşsaq, ola bilər. Sadiqdik bəz. Sadiqdik deyəndə ki, nə var? Jurnalistika da. Bilmirəm, ancaq Oktay sağ olsun, Oktay mənim üçün böyük qardaş kimidir, çox sağ olsun. Təşəkkürlər, Oktay. Yəni, Zarifat üçün yazır və onlar sadəcə bilsinlər ki, texnikçiyəm, mən bütün azad keçirəm həmçə, yəni yanında olmuşam. Onlar hər bir problemlərində, yəni onu, necə deyəm, mən həmçə onlara demişəm ki, probleminiz olur, nəyəcə demək istəyirsinizsə deyin mənə, mən yəni, çatdıraram bunu. Yəni mətbuatı mənim əlimdə olan işim budur ki, yazım çatdırım. Və bir şey də qeyd etmək istəyirəm ki, inşallah bu yaxınlarda deyəsən ayın 29-unda bizim Simurgun Azərkeşə İnqilab dayı ilə Yusif Abbaslar da bizim qonağımız olacaq. Onlar da yəni Zaqatalada olan onların vəziyyət haqqında problemləri varsa, demək istədiklər, çatdırmaq istədikləri nəsə varsa bizim vasitəmizlə çatdırsınlar. Texnikçiyəm, mən bütün Azərkeşənin yanındayam. Nəsə bir sözləri olmasa da həmişə mənə ünvanlaya bilərlər. Mən də onların sözlərini çatdırarım. Və Ağazadənin bir daha fikri var, Allahın sevirsən bunu eləmə, mən hər kəsə barışaram, amma Xəzərlə barışmağa əsla eləmərəm. Çünki mənim başımda olan çapıqları onlar qoyub və mənim neftimi 8 yaşımdan azəki olduğum 22 illik sevgimin bayrağını yandırıblar, bunu bağışlamaram. Yəni bu Ağazadə bəyin fikirləridir. Belə deyim də, Ağazadə bəyin fikirlərinə də yəni, hürmətlə yanaşar. Yəni demir ki, yəni barışsın, amma düşmənçilik eləmək, yəni birinci gündə bizə yaraşmaz. Bəli, həqiqətən, yaraşmaz bizə. Yəni, hamımız Azərbaycanlıyıq, hamımız yəni, insanlıq. Ən azından biz onlarda Bakıda yəni, öz qonaqpərvərliyimizi göstərməliyik. Bəli, həqiqətən də yəni, bütün azərkeşlərdən xahiş edirik ki, oyun zamanı heç bir təhlükə yaradacaq, azərkeşlərə ziyan verəcək, hətta futbolçulara ziyan verəcək hərəkətlər eləməsin. Və son zamanlarda bəlkə Elvin Dezli, Beşiktaş Qalatasaray derbisində yəni, həqiqətən bizim azərkeşlərə, yəni şükür elədim həqiqətən. Təşəkkür elədim. Hətta burdan belə təşəkkür edirəm ki, bizim azərkeşlər belə hadisələrə yol vermirlər. Yəni və İlkin Sadıqov yazıb ki, yenidən 28-ci meydanda görüşmək ümidi ilə. Müzəffər bəy yazıb ki, Rüya, hər kəs sənin kimi jurnalist olsalar biz çarşını da geridə qoyarıq, amma bir tikə çörəyə görə fanatı ayaq altına atırlar. Müzəffər bəy yazıb ki, hər kəs sənin kimi fikirləşsə, bütün jurnalistlər, biz çarşını da, yəni Neftçi Azərkeşləri çarşını da geridə qoyarlar, Beşiktaşın fan klubunun adını deyir, bir tikə çörəyə görə fanatı ayaq altına atırlar. Yəni, kimlərdir bunlar Müzəffər bəy? Siz bildirin bizə, biz efir vasitəsindən... Bizə aiddir, yəni bir sual. Yox, bu Neftçiyə mi aiddir, yoxsa başqalarına da aiddir Müzəffər bəy? Yəni, əgər belə deyim... Yox, bilmədim mən orada o futbolçunu nəzər yox, yoxsa... Yox, inanmıram. Yəni ki, o gəl... Mənə elə gəlir ki, o mətbuat... Əgər orada hər kəs sənin kimi jurnalist olsa... Yəni, sənin kimi fikirləşsə... Yox, mənə elə gəlir ki, o mətbuat... Müzəffər bəy, açıq şəkildə... Başa düşə bilmədiyimiz. Yəni, belə deyək də, əgər bu jurnalistlərə ünvanlanmış bir sualdırsa, buna röyə cavab versin. Amma futbolçulara, yəni komandaya aid bir sualdırsa, mən deyim ki... Buyur. Ətraflı yazsın. Ya mənim fikrimcə yəqin ki, deyir ki, Röya, hər kəs sənin kimi fikirləşmir, yəni bütün jurnalistlər və başqaları... Yox, yəni bəlkə o, bilmədən o jurnalist kimi nəzərdə tutur, yoxsa bir insan kimi, Müzəffər, zəhmət olmasa açıq şəkildə yaz və Ağazadə yazıb ki, yerindən bizə, yox demirik ki, nəsə edəcək, asla etməyəcək, amma elə bir banner açacaq ki, bəlkə ondan sonra Xəzər fanatları, fan klubları dağılacaq, dağılacaqlar. Siz necədir? Mən elə danışım ki, Ağazadə qarşımda oturur. Siz də qarşı tərəfin azərkeşlərin işinizlə susturun, banderlər açın, möhtəşəm azərkeşlərin 90 dəqiqə komandalı dəstəkləyin, qarşı tərəfdəki azərkeşlər belə susturun, yoxsa bir-birimizin başını yarmaqına olmaz. Ağazadə, Röyənin tövsiyələrini yaddan çıxartma.
SMS-lərə stop deyək hələ ki və bir qədər fasilə verək və ilkin bəyin bir sualı var idi bəyəklərin. Biz təxirə salmışdıq və Böyüğə Hacıyevi milli komandada görmək istəyirsənmi? Yəni əlbəttə ki Böyüğə Hacıyevin bildikləri yəni ki məşqçi kimi onun keçdiyi yol bugünkü gündə yəni milli komandaya da böyük yəni ki belə deyim də milli komanda Böyüğə Hacıyevlə böyük bir yol qat edə bilər. Yəni inşallah istəyirəm ki əlbəttə ki Böyüğə Hacıyev yani milli komandadan baş məşqçi olsun. Yani, o bugünkü gündə öz bildikləri ilə yəni ki o posta tam layiqdir. O yeni birin özümüzdür. Bəli. İsrailə və Abuçin məğlubiyyəti necə şərh edərdin? Bu məsələ açmasa da yaxşıdır. Belə deyim də bu futboldur. Düzdür, bizim özümüz də çox məyusuz buna görə. Yəni ki həm belə deyim də yəni futbol həyatında belə şeylər olur. Yəni ki istər yəni elə bir komandalar, yəni ki dünya səviyyəli komandalar bir də görürsən gəlir. Yəni elə bu günlərdə Qalatasaray Real Madriddə 6-1 məğlub oldu. Bunu vurğuladım ki, sifətin görmək mənə çox xoş təsir. Real da mənim komandamdır, xatırladım ki. Yəni sən özün Türkiyədə hansı komandaya zəng keçdin? Yəni bunu demək yaxşıdır. Qalatasaraya. Çox gözəl bir vəziyyət alındı. Təşəkkürlər. 100% hamısı, yəni Qalatasaray dedi. Yəni, hər dəfə burada təkrarlanır. Və uğur başqa şeydir. Yəni fikirləşək, Azərbaycanda ən çox həqiqətən. Yəni Neftçi və Xəzər Lənkərandır və Neftçi daha çox tarixdə uğurlar əldə etdiyinə görə yaşlı nəsillər belə Neftçi azarkeşlər edirlər və biz tarixə güvənirik. Qalatasaray azarkeşlər göründüyü kimi. Yəqin Qalatasaray azarkeşlər dinləyirlər və əsasən ilkincisi bir şey yəni sən şahidi oldun. Dinləyicilərimizə yəni qulaqları ilə duydular ki, Elvin 1-6 hesabı məğlubiyyəti gülərək dedi. Sən necə azarkeşsən ki, onu gülərək vurmadın? Bir şey deyim. Rəyə sənə hansı komandaya ibarət edə bilmirsən? Fenerbahçə. Yəni, sağ ol. Yəni, biz yəni, bugünkü gündə Qalatasaray deyiləm də. Yəni, Qalatasaray 6-1 uduza bilər. Yəni, bundan sonraki oyunları da uduza bilər. Amma Qalatasarayın tarixi var ki, Qalatasaray UEFA çempiondur. Mövzumuzdan uzaqlaşmayaq və Müzəffər bizim cavabımızı verdi. Jurnalistlər deyirəm, Röya xanım, komanda ilə işimiz yoxdur. Elə jurnalistlər var ki, 470-70 reklama görə hər şey edirlər. Röya. Və Müzəffər bəy bildirir ki sənə, elə jurnalistlər var ki, 470-70 reklama görə hər şey edirlər. Yəni bu komanda ilə işimiz yoxdur deyir, bizim jurnalistlər ilə işimiz var. Jurnalistləri deyirəm, Röya xanım, komanda ilə işimiz yoxdur. Jurnalistlər var ki, 470-70 reklama görə hər şeyi edirlər. 470-70, yəqin ki, 470-700 yazmaq istəyir, yəqin ki. Yəqin o, reklam bu nədə, bəs top. Və Akşin bəy yazıb ki, mənim sizin qonağınıza daha bir sualım var. Nə üçün klublarınızın fan shopları yoxdur? Yəni, belə deyim də, bu sualı yəni klub futbolçu niyə cavab versin bu suala? Buna biz cavab verə bilmərik. Buna yəni klub rəhbərlikləri, yəni kluba versələr bu sualı daha yaxşılar. Röya, sən nə fikirləşsən bu haqda? Klubların fan shopları yoxdur. Niyə? Yaxşın bəyə sualdır. Belə deyək də, bunu azarkeşlərdə təşkil edə bilər və mən bu günlərim açılır, mənim Neftçi Kərvan fan shopu var. Baxmayaraq ki, mənim baxdan məktəbliyim və qız idi, icra hakimiyyətindən avtobus ayırmışlar ki, karavanın oyunlarına fan klubun nümayəndələrinin işində, yəni o üzvləri mən yığırdı və mənim başçılığım da oyunlara gedirdik. Tovuza, İmişliyə, Bakıya, yəni mənə elə bir güvən vardı orada. Mən özüm təşkil edirdim, baxmayaraq ki, qızam, İlkin bəy. Və mən bunu bildirəcəydim və azarkeşlərə demək istəyirəm ki, bunları yəqin ki, siz təşkil edə bilərsiniz və belə bir ofis mi deyim? Üzür kəsirəm, üzür istəyirəm. Yəni, sən də dəfələrlə mənə qarşı edəmsin, ona görə bu da sənə cavab olsun. Azarkeşlər bölünürlər qruplara. Sonra öz aralarında intriqa yaranır ki, biz bunu etdik, o deyir, biz bunu etdik. Bəlkə biləsən, o bir komandası. Yəni, sizin sevdiyiniz birini komandadır, bir komandadır. Birləşin bu komandalı, birlikdə maddi mi, nə bilim, mənəvi mi, birləşin, birlikdə komandanı dəstəkləyin, birlikdə hazırlayın bannerləri. Yoxsa ayrı-ayrı, o deyir, mən bunu açdım, bu deyir, mən 5 nəfər orada, 5 nəfər olmaz. Güc birlikdədir, birləşin bir, belə deyir də, fan klub
Yani elbette ki biz futbolcular da yani fan klubumuz da hamımız yani bir yani ki nefti, hiç bahsediyorsun. Ya elbette hamımız nefti için yani çalışırız. Ona göre yani bugünkü günde biz ayrılabilmeli yani hamımız bir olmalıyız. Mən bir şey baxımdan da Neftçi və Təzərdənkən Azərkeşlərinin nəyə xoşuma gəlir? Onların özlərinin rəsmi saytları olur. Mən burada adlar çəkib, bilməm, reklama girər ya yox. Ancaq var onların saytları və onlar həmişə, mən hər dəfə Facebook-u açanda baxıram ki, mənim mesajlar gəlir. Baxıram kimlərdən Təzərdənkən, Neftçi Azərkeşlərinə xəbərlər yazılır, hazırlıdır, müsahibə edilir. Və mən hatırlar ki, biz onları öz saytımıza yerləşir. Mən də böyük məmnuniyyətlə, yəni onların saytına istinadən yazıları yerləşdiririm. Bu doğrudan da çox təqdirə layiq haldır. Bu barədə Azərkeşlərim. Təbrik edirəm onları. Yəni belə işlər görülür. Və bütün tədbirlərim, bütün işlərim bitsə mən SMS-lərə nəzər yetirəyim. Emin bəy sənə bir dənə etiraf edir. Röya, mən sənə eşqə ilə edəcəkdim. Hətta nişan da göndərəcəkdim. Amma Fenar Azərkeşi olduğu üçün xəyallarım suya düşdü. Mən Beşiktaşlıyam. Axırda da zarafat yazıb. Hər bir zarafatda ciddilik var Emin bəy. Və Röya buna cavab verməmiş. Mən Elvinə sual verim. Və belə mesajlar olmaz ki, şəxsi həyatından bağlı. Və Elvin, şəxsi həyatından bağlı bir balaca açıqlama. Könlümü fəth edən kimsə varmı? Etmək istəyirəm ki, yəni indi verilişin ertəsi günü video yerləşdirəcək. Baxmayaraq ki, hazırda o geyindiyi kurtkanın qarşısını bağlayıb da onun qarşısını gəlim bəy. Şəkli var. Köynək var və mən bunun altında nəsə bir şey olduğunu düşünürəm. Amma bir şey də vurulayım ki, Elvin, yəni Eliş mənim ən yaxın dostumdur, mənim üçün balaca qardaşdır. Və əgər elə bir şey varsa, məndən gizlətmirsənsə, bununla bağlı səndən sonra... Yox, belə deyim, ümumiyyətlə, yəni bu barədə hələ ki bir şey yoxdur, yəni olsa da yəni, sənin də sizin də xəbəriniz olardı, yəni deyərdim. Yox, hələ ki elə bir şey yoxdur, bugünkü gündə mənim tək fikrim, zikrim, yəni futboldur, futbolda irəliləməkdir, yəni elə bir şey yoxdur. Fikir verirsək, ancaq yazanlar oğlanlardır. O da yəqin ki, xanımların çox, yəni futbolla maraqlanmırlar, ancaq radio dinləyən xanımlar. Yəqin ki, bilmirlər burada oturan futbolçu oğlan kimdir. Sabah videoya baxandan sonra, şəkilərə baxandan sonra çox peşman olacaqlar ki, niyə dinləyirlər və niyə mesajlar yazmıyorlar. Müşfiq yazır ki, bizə, Röya xanım, Neftçidə daha bu yoxdur. Tək bir fan klub qaldı, o da Forza, Manya'da boykot elədi oyunları Zara görə. Yəni Neftçimanya fan klubu Zaur bəy kimdirsə, o həmin şəxsə görə oyunlara gəlməyə boykot edib. Zaur bəy. O bu deyə xatırlayıram, bu deyə sən Lənkəranda tutulan azarkeşlərdən biridir. Hə, hə, Zaur Məhməd o kim idi? Hə, bildim. Neftçi azarkeşlərindən biri. Bəli, bəli. Neftçi azarkeşli o tutulub deyə, hə, başa düşdüm. Nə deyə bilərik bu barədə? Yəni yəqin ki, Lənkəranda olan bir halda, əgər Lənkəranda tutulmuş Lənkəran azarkeşlərini buradan buraxdırmağa gücə çatmadılarsa, Lənkəranda tutulmuş Neftçi azarkeşini buraxdırmaq daha çətindir. Elvin, sənin fikirlərin necədir? Yəni, bu boykot olaylarına bağlı. Yəni, belə deyim. Komandanı boykot etmək yox. Yox, yəni ki, burada komandanın, yəni komandada heç kim istəməz ki, belə bir hal yaşansın, yəni belə bir şey olsun. Yəni, onların yəni ki, nə qədər onlar pis olursa, yəni o qədər də biz pis oluruq. Yəni bu hala, yəni belə deyim də, bugünkü gündə biz yəni, əksinə bir olmalıyıq. Yəni həm azarkeşlər, həm komanda, yəni belə gündə biz bir-birimizdən küsüb incimək, mənim fikrimcə düzgün deyil. Əksinə biz belə günlərdə bir olmalıyıq. Yəni inanıram ki, inşallah yəni, hər şey qaydasına düşəcək. Zar da yəni, inşallah bizlə bir yerdə olacaq. Eliko, ləzgili hissə var idi. İnşallah. Bütün tutulan azarkeşlərin azadlığa buraxılmasını istəyirik və mənim də fikrim var boykotdan bağlı. Müşfiq bəy, yəqin ki siz həmin Neftçimanyanın üzvü deyilsiniz, amma burdan Neftçimanyaya demək istəyirəm ki, yəni boykot əvəzində komandaya gəlib dəstək ola bilərdiniz, bir banner açardınız, Zaura azadlıq altında şar. Bəli, sizə də problemlər olacaqdı, amma belə bir cəhdlər eləməyə ola bilərdi və boykotdan sonra yəni, Neftçimanyanın üzvü 400-500 nəfərə yaxın var, bəlkə də çoxdur. Yəni mən təxmin dedim və artıq siz bu qədər yaxın yəni, azarkeş etdiniz. Nəinki Neftçimanyanın üzvləri, yəni bütün neftçi sevərlər yəni belə gündə gərək Zaurun yanında olsun. Yəni bəli. Zaurun yəni ki o problemini, o dərdini paylaşsın. Mövzudan kənara çıxmaq istəyirəm. Elvin, çox sağ ol. Yəni
Sənin azarkeşlərin bugünlər bir işi daha rəngərəng getdilər. Sağ olsun. Ancaq mən dinləyəcəyimizdən, daha çox azarkeşlərimizdən dinləyirəm. Niyə? Konaq olmayanda iki günlə mən oluruq. Danışırıq. Xahiş edirəm, əgər yəni, bizi dinləmək onlara xoşdursa, hər efirimizdə, əsasən bizim qonağımız olmayan efirlərimizə belə aktiv olsunlar. Və bir şey soruşmaq istəyirəm, yəni verilişimiz ondan ürəyincə demək, nəyi beğənirlər, iradları varmı bildirsinlər və cavab gözləyirəm mən dinləyicilərimizə. Yazıb bildirə bilərsiniz, sabah oxuyacaq mütləq. İlkin Sadıqov yazıb ki, Elvin xahiş edirəm, efirdən sonra mesajlarıma cavab ver. Və axır ki, xanım Azarkeşimiz yazdı bizə, Asil Əlzadə xanım yazıb ki, hər kəsə salamlar, mən neftçi fanatı deyiləm. Amma həyat yoldaşım məni neftçi fanatı elədi və indi istər-istəməz oyunlara baxıram. Hətta bir dəfə oyuna getmişəm, amma stadiyində çox söz söylədilər, bu pis aldı, xahiş edirəm, söz söyləməsinlər. Azarkeşlərimiz eləyir. Və xanım Azarkeşimiz bizə nəzərə alarlar. Artıq neftçinin oyunlarına xanım Azarkeş də gəlir və gözəl haldır. Yəni, əlbəttə ki, biz istəyərik həm ailə, hər kəs öz ailəsi ilə, öz xanımı ilə gəlsin, baxsın. Ona görə də bütün Azarkeşlərimiz gərək buna fikir versin, bunu başa düşsün. Ona görə də nəzərə alsınlar ki, xanımlar oturub orada. Söyüş söyməyə, nəsə artıq bir söz işlətmək düzgün deyil. Efirimizin vaxtında çox müddət qalıb və o radio ilə bağlı fikirlərim bizim bu kollektiv, sayt, radio var. Yəni, belə deyim, çox sağ olun ki, dəvət elədiniz. Yəni, çox xoş idi hər şey. Yəni, belə deyim də, sizin cana yaxınlığınız, həm də bizə ki, belə deyim də, o dəyərli vaxtınızı ayırdığınız üçün çox sağ olun. Sən sağ ol ki, təklifimizi qəbul etdim, gəlir. Yəni, təkdə xoş idi mənim üçün də. Və artıq SMS-lərdə çoxalıb və bu qısa müddət ərzində SMS-lər çatdırım. Bəhruz Çalışı yazıb ki, Qalatasaraylı Azarkeşlər çox olmaqdan deyil. 3 il əvvələn nəzər salsaq, heç Qalatasarayın oyunlarına 10 min Azarkeş gəlmirdi. Ancaq Beşiktaş Azarkeşi, əsl Azarkeşdir. Klubun ən pis günlərində ən azı 50 min Azarkeş gəlir. Bir dən belə bir şey deyim də, Bəhruz bəy, Beşiktaşın heç stadionu 50 minlik deyil, Azarkeşdə necə 50 min gələ bilər? Yəni, təxmini Olimpiya stadionu hal-hazırda istifadə edirlər və o, Beşiktaşın stadionu deyir. İlkin Sadıqov Forza yazıb ki, veriliş yaxşıdır, verilişin canlı video formasında olsa yaxşı olar. İlkin bəy, bizim video formatımız var, hər gün, yəni verilişdən bir gün sonra o radio azda həmin verilişin video formatını yükləyib, qoyuruq, sizlər izləyə bilərsiniz. Xanım Bəhsləri yazıb, bir xanım kimi neftçi fanatıyam və bununla fəxr edirəm. Gec-tez bu söhüş də yığılacaq, əgər biz xanımlar çox gecsək istoruna, bəylər daha söhüş söhməzlər, sayımız da çox olsa yaxşı olar. Və xanım da həqiqətən çox gözəl bir fikir bildirib və təşəkkür edirik Elvin sənə dəvətimizi qəbul elədiyinə görə və dəvətimizi qəbul etməyə görə borcumuz idi və gözəl bir veriş aldı həqiqətən həm SMS-lər baxımından, həm münasibət baxımından bir daha təşəkkürlər. Röya, son sözlərin. Son sözlərim Elvin sənə də təşəkkürümü bildirəm və ən çox da dinləyəcəyimizə təşəkkürümü bildirəm ki, verişi daha da rəngarəng etdilər mesajları ilə. İnşallah sabah da görürüm. Və sabah ki, verilişin haqqında bir məlumat verin. Biz verilişimizin formatını dəyişmişik. Artıq 5-ci günlər mən olmayacam. Röya verilişi təşəffüf alacaq. Uğurlar Röya indidən sənə. Çox sağ ol. Və sağlam olun ki, sabah yenidən futbol klubunu izləyə bilərsiniz. Gecəniz xeyirə. Gecəniz xeyirə.